Sahibkarların en çok problemi olan mevzulardan biri de ümitsizliktir. Mehmet Akif Ersoy'un bir şiiri var Yeis adında, ümitsizlik şeyinde. Hamı kimdənsə nəysə gözləyir. O deyir ki, ey dipdiri meyit, ey dipdiri meyit, iki əl bir baş içindir. Davransana, əl də sənin, baş, əllər də sənin, baş da sənindir. Yəni hər kəs hərəkəti kimdənsə gözləyir, amma ən önəmli şey hərəkət özündə olmalıdır. Hərəkət eləməlidir. Və o adam dindar bir şairdir və deyir ki, sağında ziya yoxsa, yəni sağında da, solunda da işıq yoxdursa, qalx, hərəkət et. Sən işığı yaradacaqsan. Yəni yaradan Allahdır da, yəni dindarlara görə. O yüzden davamlı hərəkət içində olan, analiz içində olan, tətbiqə önəm verən, bulunduğu yer haradır, indi harda olmalıyam deyən adam, davranan adam nəticəsiz olma ehtimalı yoxdur.